Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və xəbərlərin daha çox insana çatması üçün paylaşmağı unutmayın. İyunun 29-unda qaydasız MMA döyüşü üzrə dünya və Avropa çempionu olmuş Fərhad Poladov Bakıda yol qəzasına uğrayıb. Fərhad Poladov hadisə zamanı ağır xəsarət alıb. O, sol ayağının və döş qəfəsinin sınığı diaqnozu ilə 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Həkimlərin səyinə baxmayaraq idmançımız ötən gün dünyasını dəyişib. Bakının Sabunçu rayonunda Bakı Olimpiya stadionunun qarşısında baş vermiş avtoqəzada xəsarət alan Shaolin ustası MMA döyüş növü üzrə dünya çempionu Fərhad Poladov vəfat edib. Bu barədə xəbəri 3 saylı şəhər klinik xəstəxanası yayıb. Qeyd edək ki, dünən Bakı Olimpiya stadionunun qarşısında yol nəqliyyat hadisəsi baş verib. 1993-cü il təvəllüdlü Fərhad Poladovun idarə etdiyi Niva və Hyundai markalı avtomobillər toqquşub. Döş qəfəsindən və sol ayağına sınıq xəsarətləri alan idmançı 3 saylı şəhər klinik xəstəxanasına yerləşdirilib. Dünya çempionunun qardaşı Kamran Poladov qəzanın təfərrüatları barədə danışıb. Stat. Subay oğlan idi. İllərdir ki, Fərhad avtomobil idarə edirdi. Bu barədə danışmaq çox çətindir. Qəzada onun daxili orqanları dağılmışdı. Sonra o, 2 gün yarım xəstəxananın reanimasiya şöbəsində qaldı. Həkimlər əməliyyat etdilər. Göstərilən bütün tibbi yardımlara baxmayaraq onun həyatını xilas etmək mümkün olmadı. Statın sonu. Göyçay rayonunda məmurlar kütləvi şəkildə işdən çıxmaq üçün ərizə yazdılar. İşdən çıxmaq üçün edilən kütləvi müraciətlərdə səbəb kimi səhhətlərində yaranan problem olduğunu bildirsələr də əldə etdiyimiz məlumata görə kütləvi işdən çıxmaların səbəbi Göyçay rayon icra hakimiyyətinin başçısının idarəçiliyi ilə bağlıdır. Yazılan ərizələr barədə prezident aparatına məlumat verilib. Göyçay icra hakimiyyəti istefa ərizəsi ilə bağlı yayılan məlumatlara münasibət bildirib. Göyçay İcra Hakimiyyəti başçısının müavini İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Zivər Zeynalova deyib ki, bu məlumatların hamısı tam absurddur və yalandır. Həmin ərizələr imzalarla birlikdə saxtalaşdırılıb. Ərizələrdə adları qeyd olunan işçilər özləri də təəccüb içindədirlər. Göyçay rayonunda 61 nəfər məmur vəzifədən çıxmaq üçün yerli icra hakimiyyətinə rəsmi müraciət ünvanlayıb. İşdən çıxmaq üçün edilən kütləvi müraciətə səbəb kimi səhhətlərində yaranan problem olduğu bildirilsə də, əldə etdiyimiz məlumata görə kütləvi işdən çıxmaların səbəbi Göyçay rayon icra hakimiyyətinin başçısının idarəçiliyi ilə bağlıdır. Belə ki, idarə və müəssisə rəhbərləri, kənd icra nümayəndələri, kənd bələdiyyə sədrinin başçının tələbi ilə kütləvi istefa ərizəsi yazmalarına səbəb icra başçısı Mehdi Səlimzadənin onlardan külli miqdarda rüşvət tələb etməsi iddiasıdır. Göyçay rayon icra hakimiyyəti kütləvi istefa ərizəsi yazmaları ilə bağlı yayılan məlumatlara münasibət bildirib. Göyçay icra hakimiyyəti başçısının müavini İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Zivər Zeynalova bildirib ki, yayılan məlumatlar həqiqəti əks etdirmir. Stat. Həmin ərizələrin yayılmasından xəbərimiz var, oxumuşuq. Bu məlumatlar hamısı tam absurddur və yalandır. Həmin ərizələr imzalarla birlikdə saxtalaşdırılıb. Ərizələrdə adları qeyd olunan işçilər özləri də təəccüb içindədir. Çünki ərizələrdəki xətt və imzalar adları qeyd olunan şəxslərə aid deyil. Həmin şəxslərin hamısı öz işlərinin başındadır. Statın sonu. İcra başçısının müavini qeyd edib ki, yayılan ərizələrdə adları qeyd olunan Göyçay rayonundakı idarə müəssisə rəhbərləri kənd icra nümayəndələri və bələdiyyə sədrləri hüquq mühafizə orqanlarına müraciət edəcəklər. Yeni təyin olunmuş Müdafiə Sənayesi Naziri Mədəd Quliyev islahatlara başladı. Nazir rəhbəri olduğu qurumda korrupsiyada, qohumçuluqda adı hallanan şəxsləri vəzifəsindən azad etməyə başlayıb. Nazirlikdə bəzi məmurlara isə xəbərdarlıq edilib. Xəbər verdiyimiz kimi, Müdafiə Sənayesi Nazirliyinin aparat rəhbəri Üzeyir İsmailov vəzifəsindən azad olunub. Bununla bağlı Müdafiə Sənayesi Naziri Mədəd Quliyev müvafiq əmr imzalayıb. Prezident İlham Əliyevin 20 iyun 2019-cu il tarixli sərəncamı ilə General Polkovnik Mədəd Quliyev Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi vəzifəsindən azad edilərək, Müdafiə Sənayesi Naziri təyin olunduqdan sonra qurumda artıq ciddi islahatlara başlayıb. Nazir rəhbəri olduğu qurumda korrupsiyada, qohumçuluqda adı hallanan şəxsləri vəzifəsindən azad etməyə başlayıb. Nazirlikdə bəzi məmurlara isə xəbərdarlıq edilib. Sabiq nazir Yavər Cəmalovun vəfatından sonra Müdafiə Sənayesi Naziri postuna gətiriləcəyi deyilən qohumu Üzeyir İsmailovu Mədəd Quliyev müvafiq əmr ilə vəzifəsindən kənarlaşdırıb.
Üzeyir İsmailov Yavər Cəmalovun qardaşı Əlikram Cəmalovun kürəkənidir. İstisna edilmir ki, Mədəd Quliyev bundan sonra adı dəfələrlə korrupsiya qalmaqalında hallanan müavini Yahya Musayevi də vəzifəsindən kənarlaşdıracaq. Yavər Musayevin adı sabiq Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun adamları ilə işbirliyində hallanır. Təbii ki, Mədəd Quliyev bu işbirliyindən xəbəri olan ən yüksək rəsmi şəxsdir. Çünki Eldar Mahmudovla bağlı bütün araşdırmalar Mədəd Quliyevin imzası ilə həyata keçirilib. Cənub qaz dəhlizinin əsas segmenti olan Trans-Anadolu təbii qaz boru kəməri TANAP 1 iyuldan 2019-cu il tarixindən etibarən Azərbaycan qazının Avropaya nəql edilməsi üçün hazır vəziyyətə gətirilib. Azərbaycan və Türkiyənin uzunmüddətli strateji enerji əməkdaşlığının mühüm bəhrələrindən olan TANAP layihəsi tamamlanıb, bu barədə SOKAR məlumat yayıb. Cənub qaz dəhlizinin əsas segmenti olan Trans-Anadolu təbii qaz boru kəməri 1 iyul 2019-cu il tarixindən etibarən Azərbaycan qazının Avropaya nəql edilməsi üçün hazır vəziyyətə gətirilib. Dəhlizin son segmenti olan Trans-Adriatik boru kəməri layihəsi də tamamlandıqdan sonra Azərbaycanın Şahdəniz 2 layihəsi çərçivəsində çıxarılan təbii qaz, TANAP və TAP kəmərləri vasitəsilə Avropaya nəql ediləcək. TANAP tarixə Türkiyə, Yaxın Şərq və Avropanın ən uzun və ən geniş diametrli təbii qaz boru xətti kimi daxil olub. İyul 11-də Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin N saylı hərbi hissəsində müddəti həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması mərasimi keçirilib. Heydər Əliyev də təxris olunanlar siyasındadır. İyulun 1-də Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin N saylı hərbi hissəsində müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması mərasimi keçirilib. Mərasimdə Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Mehriban Əliyeva da iştirak edib. Təxris olunan əskərlər sırasında Azərbaycan prezidentinin oğlu, burada hərbi xidmət keçən Heydər Əliyev də var. Elə bugün Müdafiə Nazirliyi Azərbaycan ordusu üçün yığılan pulun miqdarını açıqladı. İyulun 1-nədək silahlı qüvvələrin yardım fonduna daxil olan vəsait açıqlanıb. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan Respublikası Prezidentinin 2002-ci il 17 avqust tarixli 755 nömrəli fərmanı ilə təsdiq edilmiş silahlı qüvvələrə yardım fonduna cari il iyulun 1-nədək 100.742.334 manat 19 qəpik, 213.577.88 sent, 16.936 avro və 5.000 rubl vəsait daxil olub. Prezident İlham Əliyev UNESCO-nun baş direktorunu qəbul edib görüşdə mədəniyyətlər arası dialoqa toxunan Prezident İlham Əliyev Bakı prosesinin artıq böyük qlobal platformaya çevrildiyini və müxtəlif beynəlxalq təşkilatlar tərəfindən dəstəkləndiyini söyləyib. Bugün Prezident İlham Əliyev UNESCO-nun baş direktoru Odra Azulenin rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycan ilə UNESCO arasında əməkdaşlığın uğurla inkişaf etdirildiyi bildirilib. UNESCO-nun İmumdünya İrs Komitəsinin 43-cü sessiyasının Bakıda keçirilməsinin əhəmiyyətinə toxunulub. UNESCO-nun baş direktoru Azərbaycanın mədəniyyətlər arası dialoqa verdiyi töhfəni yüksək qiymətləndirib ölkəmizdə mədəni və tarixi irsin qorunması və təbliği istiqamətində görülən işlərin əhəmiyyətini qeyd edib. Odra Azulya Azərbaycanın Elm Müzeyinin təsis edilməsi təşəbbüsünə UNESCO-nun dəstək verdiyini də nəzərə çatdırıb. Avropa Şurasının rəhbəri fövqəladə samitin işini dayandırıb, buna səbəb Avropa Komissiyası sədri postuna namizədin təyin edilməsi üçün danışıqların aparılması olub. Avropa Şurasının rəhbəri Donald Tusk fövqəladə samitin işini dayandırıb, buna səbəb Avropa Komissiyası sədri postuna namizədin təyin edilməsi üçün danışıqların aparılması olub. Məlumata əsasən zirvə toplantısı Tusk tərəfindən dayandırılıb. O, liderlərlə iki tərəfli görüş keçirəcək zirvə toplantısı iki tərəfli danışıqlar bitdikdən sonra dayandırılacaq. Nəhayət ki, bütün dünyanın gözlədiyi növbəti Trump və Kim Chen In görüşü baş tutub. Özü də özünü bütün dünyadan təcrid edən Şimali Koreyada. Beləliklə, Trump tarixə Şimali Koreya torpaqlarını ayaq basan ilk Amerika prezidenti kimi düşdü. Bu arada Trump Kim Chen In-i Amerikaya Ağ Evə dəvət edib görünür, Şimali Koreya qapılarını dünyaya açır.
ABŞ prezidenti Donald Trump Şimali Koreya lideri Kim Chen In ilə hərbsizləşdirilmiş zonada görüşüblər. CNN yazır ki, ABŞ prezidenti bu görüş barədə 2 gün əvvəl Twitterdə yazıb və Şimali Koreya lideri ilə əl sıxışıb salamlaşmaq istədiyini deyib. Görüşdən sonra Donald Trump Şimali Koreya ərazisinə ayaq basıb və bu addımı atan ilk Amerika prezidenti olub. Trump bunu böyük irəliləyiş kimi qiymətləndirib. Kim Chen In Donald Trumpın Twitterdə onunla görüşmək istədiyi barədə danışıb. Mən Trumpdan Twitterdə açıq görüş dəvətinə təəccübləndim, onunla yenidən görüşmək istərdim, deyə Kim Chen In deyib. ABŞ prezidenti jurnalistlərə açıqlamasında Kim Chen In-i Ağ Evə ABŞ-a dəvət edəcəyini deyib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidilə, hələlik. Bugün Beynəlxalq Mətbuat Mərkəzində Rusiyada həbs edilərək Azərbaycana deportasiya olunmuş jurnalist Fuad Abbasovun mətbuat konfransı keçirilib. Konfransda həbsi haqqında məlumat verən Fuad Abbasov daha sonra jurnalistlərin suallarını cavablandırdı. Kanal 13-ün əməkdaşının Fuad Abbasovun bir gün öncə Mətbuat Şurasında keçirdiyi görüş haqqında verdiyi suala səthi cavab verən Fuad bəy bunu belə izah etdi. Gəlin, belə eləyək, hörmətli 13-cü kanalı müxbiri, sualınıza yenə cavab verəcəm, amma digər jurnalistlərə də hörmət eləyək, məsləkdaş olaraq etikamızı qoruyaq və bir sual verək, hər kəsə, hər şeyə bir sual çərçivəsində. Mənim üçün şəxsən fərqi yoxdur. Bir ay sonra mı, bir gün sonra mı, yenə deyirəm, 4 gün ərzində mənim orada olduğumdan heç kimi xəbəri olmadı. Çünki o sifariş verən çevrələr tələbi var idi ki, heç kimi heç nə deyil. Bir saata yaxın davam edən mətbuat konfransında Fuad Abbasov jurnalistlərin suallarını cavablandırdı. Konfransda media nümayəndələri, ictimai xadimlər və hüquqşünaslar iştirak edirdi. İyulun 9-da Milli Məclisin növbədən kənar iclası çağırılıb. Bu barədə məlumat verən deputat Fazil Mustafa bildirib ki, mövzunun nə ilə bağlı olacağı hələ açıqlanmır, sadəcə belə bir sesiyanın olacağı istisna edilmir. O həm də etiraf edib ki, bu Milli Məclisin iyul ayında növbədən kənar sesiyaya çağırıldığı ilk haldır. Milli Məclisin mətbuat xidmətinin rəhbəri Akif Nəsirov xəbəri təsdiqləyib. Bugün Demokratik Dəyişim platformasının ilk tədbiri keçirilib. Tədbiri giriş nitqini açan hüquqşünas Əli Mustafayev platformanın məqsəd və məramını açıqladı. Ölkədə seçki sistemindəki problemlərdən danışan Əli Mustafayev şəffaf seçkinin olmamasının iqtidar müxalifət münasibətlərində inamsızlığa gətirib çıxardığını vurğuladı. O, ölkənin korrupsiyalaşmış oliqarxlar tərəfindən idarə olunduğunu qeyd edərək bildirdi ki, bütün bu neqativləri aradan qaldırmaq üçün bir nöqtədən başlanılmalıdır və bu nöqtə parlament seçkiləri olmalıdır. İlkin mərhələdə kiçik heyətlə keçirilən tədbirə növbəti mərhələdə siyasi partiya rəhbərlərinin və bu problemlərin həllinə töhfə verə biləcək şəxslərin dəvət olunacağı bildirildi. Demokratik Dəyişim platformasının bəyannaməsi ilə tanış olan iştirakçılardan seçki eksperti Hafiz Həsənov çıxış edərək bildirdi ki, seçkilərdəki neqativ hallar beynəlxalq təşkilatların hesabatlarında öz əksini tapır və bu da öz növbəsində Azərbaycanın beynəlxalq imicinə çox mənfi təsir göstərir. Qeyri-hökumət təşkilatları və vətəndaş cəmiyyətinin sıradan çıxarıldığını bildirən hüquqşünas Əli Babarızayev əlavə etdi ki, platformanın bəyannaməsində qeyd edilən bəndlər tətbiq edildiyi təqdirdə seçki sahəsində demokratikləşməyə nail olmaq olar. Bunu həyata keçirmək üçün isə mütləq maarifləndirmə işləri aparılmalıdır. Dərmi masada vətəndaş cəmiyyətinin nümayəndələri, seçki mütəxəssisləri və media nümayəndələri də iştirak edirdilər. Biz Azərbaycan cəmiyyətində bugün baş verən ictimai-siyasi prosesləri izləyən, müşahidə edən və əlbəttə cəmiyyətin bir fərdi olaraq, üzv olaraq, olan şəxslər olaraq bir qurum təsis etmişik. Bu, demokratik dəyişim platformasıdır. Bizim təşkilatımız Azərbaycanda əsas, yəni qoyduğu hədəflərdən ilk vacibi öncəsi Azərbaycan cəmiyyətinin demokratikləşməsidir. SOKAR-ın mətbuat xidmətinin rəhbəri İbrahim Əhmədov İbizada uğurlanmış 1,2 milyon avroluq saatın qurumun prezidenti Rövnək Abdullayevin oğluna məxsus olması haqda yayılan məlumatları nə təqzib edib, nə də təsdiqləyib. SOKAR-ın sözcüsü qurumun borcu ilə bağlı tənqid və iradlarla bağlı suallara cavab verib, ancaq sahadla bağlı sualı
cavablandırmayıb. Mən lazım olan bütün suallara cavab verdim bu qədər deməklə İbrahim Əsədov kifayətlənib. Jurnalistin yayılan məlumatlar həqiqətdir ya yox sualını cavabsız qoyaraq o sağ olun deməklə söhbəti bitirib. Elə bu susqunluq jurnalistin sualına əsl cavab idi. Sokar şirkətinə məxsus tankerdə partlayış baş verib. Türkiyə kütləvi informasiya vasitələri xəbər verir ki, Petkim neft kimya kompleksinə məxsus limanda baş verən partlayışdan sonra güclü yağın baş verib, nəticədə 2 nəfər ölüb. 15-i İtaliyalı, biri isə Rumıniya vətəndaşı olmaqla 16 nəfər xəsarət alıb, yanğın söndürülüb. Partlayışın hansı səbəbdən baş verdiyi isə araşdırılır. Sokar şirkəti isə yanan gəminin ona məxsus olmadığını deyir. Sokarın İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşı İbrahim Əhmədov məsələyə münasibət bildirərkən deyib ki, partlayış liman ərazisində deyil, gəminin daxilində baş verib. Partlayışın baş verdiyi gəmi sadəcə limanda Sokar terminalına yanalıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə Qızılburun kəndində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətlə məxsus elektrovozun mühərriki və kabinə hissəsi 40 kvadrat metr sahədə yanıb, elektrovozun qalan hissəsi yanğından mühafizə olunub, yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə həm məruzəçisi Stefan Şennah iyulun 4-dən 6-sına dək ölkəyə səfər edəcək. Səfər çərçivəsində həm məruzəçi hökumət nümayəndələri ilə görüşəcək. Bundan başqa parlament sədri, parlamentdə təmsil olunan partiyaların rəhbərləri və Azərbaycanın Aşbadakı nümayəndə heyəti ilə görüşlər keçiriləcək. Azərbaycan Beynəlxalq Bankına küllü miqdarda borcu olduğuna görə Avesta konserni MMC-nin prezidenti, tanınmış və qalmaqalı iş adamı Hacı İbrahim Nehrəmlinin Xəzər Adaları layihəsi müsadirə olunub. İbrahim Nehrəmlinin milyardlıq layihəsi əlindən alınaraq millət vəkili Kamran Nəbizadənin baş direktoru olduğu Azərbaycan Sənaye Korporasiyası Açıq Səhmdar Cəmiyyətinin tabiçiliyinə verilib. Məsələ ilə bağlı açıqlama verən Hacı İbrahim xəbəri təsdiqləyib. O, Xəzər Adaları layihəsini banka olan borcunu ödəmək məqsədi ilə dövlətə bağışladığını deyib. Stat. Mən Xəzər Adalarının Məhəmməd Musayevin sahibi olduğu Agrokredit Qeyri-Bank Kredit Təşkilatına vermişəm. Onlar da bu ərazini millət vəkili Kamran müəllimin baş direktoru olduğu Azərbaycan Sənaye Korporasiyasının balansına keçiriblər. Hacı İbrahim Xəzər Adaları layihəsinə dövlət tərəfindən qoyulan qiymətini də açıqlayıb. Stat. Mənim Azərbaycan Beynəlxalq Bankına olan borcum buna görə bağlandı. Əmlakın dəyəri 720 milyon manat qiymətləndirildi. Banka olan borcumun faiz hissəsi məndən tutulmadığı üçün əmlakın dəyəri 570 milyon manat oldu. Buna görə mənə 150 milyonu qaytarmalı idilər. Mən də dedim ki, istəmirəm, dövlətə bağışlayıram. Bütün borclarım bağlandı. İndi mənim 1 manat da olsun dövlətə borcum yoxdur. Nə alacağım var, nə də verəcəyim. Mən bütün kreditlərimi 100% ödəməli oldum. Statın sonu. Ukrayna prezidenti Vladimir Zelenski iyulun 2-sində Torontoda keçirilən konfransda ölkəsinin 2014-cü ildə başlamış islahat proqramı çərçivəsində korrupsiya ilə necə mübarizə aparmasında danışacaq. Ukrayna İslahat Konfransı 3-cü ildir ki, keçirilir. Məqsəd Ukraynanın islahat prosesinə və Avro-Atlantik inteqrasiyasına beynəlxalq dəstək yığmaqdır. Ukrayna və Kanadanın birgə keçirdiyi 3 günlük konfransda Kanadanın baş naziri Justin Trudeau, xarici işlər nazirləri, beynəlxalq təşkilat rəhbərləri, vətəndaş cəmiyyəti fəalları da iştirak edəcək. İyulun 1-də naməlum bir şəxs Çeçenistanın qərbindəki Açxoy Martan bölgəsində polis postuna qumbara atıb, bir polis əməkdaşını bıçaqlayıb hücum edən şəxs polis tərəfindən qətlə yetirilib. Site Kəşfiyyat qrupunun məlumatına görə it hücuma görə məsuliyyət daşıdığını bəyan edib, Çeçenistan lideri Ramzan Qadırov hücumu pisləyib, terrorçuluqla mübarizənin gücləndiriləcəyini vəd edib. Çeçenistanda separatçı hökumət devriləndən sonra polis və hökumət orqanlarına hücumlar davam edib. Azərbaycan Dövlət İqtisad Universitetində yanğın olub. Yanğın səhər saatlarında Ali Məktəbin əsas tədris binasındakı tədris mərkəzi otağında baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinə yanğın söndürən maşınları və canlı qüvvəsi cəlb olunub. Yanğının qarşısı alınıb, xəsarət alan olmayıb. Azərbaycan Dövlət İqtisad Universiteti mətbuat xidmətindən verilən məlumata görə, yanğın tədris binasının birinci mərtəbəsində 36 kvadrat metr sahəni əhatə edib. İlkin araşdırmaya görə yanğın qısa qapanma nəticəsində baş verib. Hadisə zamanı xəsarət alan olmayıb. Bakının Binəqədi rayonu Cəmi Naxçıvani küçəsi 26-da 9 mərtəbəli yaşayış binasının yaxınlığında əl qumbarası tapılıb.
Hazırda hadisə yerinə Binəqədi rayon polis idarəsinin Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin və Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əməkdaşları gəlib. Mütəxəssislər tərəfindən yuxarıda adı qeyd olunmuş ərazidə hazırda baxış keçirilir. Aparılan təcili təxirəsalınmaz operativ əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd əl qumbarası aşkar olub. Hazırda qumbaranın zərərsizləşdirilməsi üçün sözü gedən qurumların əməkdaşları iş aparır. Hadisə yerindən verilən məlumata görə qumbara ağacın dibinə basdırılıb vətəndaşlardan biri bunu aşkar etdiyi üçün polisə məlumat verib. Hazırda qumbaranın kim və nə vaxt həmin əraziyə basdırdığı istiqamətində araşdırma aparılır. Birləşmiş Millətlər Təşkilatının Avropa İqtisadi Komissiyası sərhədlər arası kontekstdə ətraf mühitə təsirin qiymətləndirilməsi və strateji ekoloji qiymətləndirmənin həyata keçirilməsini təşviq etmək üçün Azərbaycana maliyyə yardım ayırıb. Avropa İttifaqının şərq tərəfdaşlığı ölkələrində iqtisadiyyatın yaxşılaşdırılması layihəsinin ətraf mühit üçün Avropa İttifaqı proqramı çərçivəsində Azərbaycanla bərabər Ermənistan, Belarus, Gürcüstan, Moldova və Ukraynaya ümumilikdə 2,6 milyon dollar həcmində maliyyə yardımı ayrılıb. Rusiyanın Loşarek adlı atom sualtı qayığında ağır qəzanın baş verməsi dünya mediasının bir nömrəli mövzusuna çevrilib. Rusiyanın RBK agentliyinin məlumatına görə 14 dənizçi zəhərlənmədən həlak olub. Onların içərisində birinci rangdan olan 7 kapitan və 2 Rusiyanın milli qəhrəmanı adının layiq görülmüş hərbiçi var. Rusiyanın sualtı qayığının nüvə reaktorlu olması radiasiya sızıntısı iddialarını gücləndirib. Bununla bağlı olaraq Norveçin radiasiya və nüvə təhlükəsizliyi qurumundan açıqlama gəlib, onlar yüksək dərəcədə hər hansı sızıntının olmadığını bildiriblər. Onu da qeyd edək ki, bu gəmi silahla təchiz olunmayıb və 6000 metrə qədər su altına enə bilir. Loşarikin ekipajı 25 nəfərdən ibarət olub, onun hazırlanması olduqca məxfi şəraitdə aparılıb. Qərb xüsusi xidmət orqanlarının məlumatına görə isə AS-12 əslində rəqibinin sualtı hərbi infrastrukturunu dağıtmaq, materiklər arasındakı kabel əlaqəsini kəsməyə və Rusiyanın hərbi dəniz donanmasının hərəkətlərini izləyən sualtı stansiyaları məhv etməyə yönəlik diversiya aparatıdır. Şarl Mişel Avropa İttifaqı Şurasının prezidenti seçilib. Yeni prezident rəsmi olaraq fəaliyyətə 2019-cu il dekabrın 1-dən başlayacaq və səlahiyyət müddəti 2022-ci il may ayının 31-də başa çatacaq. Şarl Mişel bu müddətdə həm də Avropa samitlərinə rəhbərlik edəcək. Avropa İttifaqı Şurası həmçinin Ursula von der Leyen-in Avropa Komissiyasının prezidenti postuna namizədliyini təsdiqləyərək Avropa Parlamentinə təqdim edib. İrəli sürülən namizəd Avropa Parlamentinin deputatları tərəfindən seçiləcək. Başnazirin müavini, Yeni Azərbaycan Partiyasının sədr müavini icra katibi Əli Əhmədov növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı yayılan məlumatlara aydınlıq gətirib. Əli Əhmədov jurnalistlər açıqlamasında bu məlumatların əsasız olduğunu bildirib. Stat, Azərbaycanda Milli Məclisə növbədən kənar seçkilərin keçirilməsi ilə bağlı şayələrin səbəbini bilmirəm. Ola bilsin ki, jurnalistlər bu informasiya ilə oxucularının sayını artırmaq istəyirlər. Ölkədə növbədən kənar parlament seçkilərinin keçirilməsi ilə bağlı hər hansı səbəb yoxdur. Statın sonu. Başnazirin müavini qeyd edib ki, Konstitusiyada göstərilir ki, parlament seçkiləri 5 ildən bir noyabr ayında keçirilir. Qanunvericiliyə əsasən, növbəti parlament seçkiləri 2020-ci ilin noyabrında keçiriləcək, bu ilin dekabrında isə növbəti bələdiyyə seçkiləri keçiriləcək. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə həm məruzəçisi Stefan Şennak Bakıya gəlib. Avropa Şurasının Bakı ofisinə verilən məlumata görə, səfər çərçivəsində Şennak rəsmi şəxslərlə və vətəndaş cəmiyyəti nümayəndələri ilə bir sıra görüşlər keçirəcək. Görüşlərin məqsədi Azərbaycanın qurum qarşısında götürdüyü öhdəlikləri yerinə yetirib-yetirmədiyini öyrənməkdir. Artıq bir neçə gündür ki, bütün dünya Rusiyada sualtı gəmidə baş vermiş yanğından danışır. Rusiya prezidenti Vladimir Putin bu həftənin əvvəlində yanğın baş vermiş sualtı gəminin nüvə enerjisi ilə işlədiyini açıqlayıb. Kremlin iyulun 4-də yaydığı məlumata görə Putin İtaliyaya yola düşməzdən öncə məsələni Müdafiə Naziri Sergey Şoygu ilə müzakirə edib.
İnsidentdən 3 gün sonra Kremlində keçirilən toplantıda Putin ilk dəfə deyib ki, gəmi nüvə enerjisi ilə işləyib və Şoyqudan onun vəziyyətini soruşub. Gəminin nüvə reaktoru tamamilə təcrid olunub, heyət reaktorun qorunması üçün gərəkən bütün addımları atıb və hazırda o tamamilə işlək vəziyyətdədir. Şoyqu yanğının gəminin akkumulyator bölməsindən başladığını deyib, ancaq yanğının səbəbi açıqlanmayıb. Müdafiə Nazirliyi insidentin iyulun 1-də baş verdiyini deyir. Bu haqda rəsmi məlumat isə bir gün sonra yayılıb. Rusiya prezidenti Vladimir Putin ölkəsinin orta mənzili raket qüvvələri sazişindən çıxması ilə bağlı qanun imzalayıb. Bu saziş 1987-ci ildə Vaşinqtonla Moskva arasında imzalanmışdı. Parlamentin ötən ay qəbul etdiyi qanun iyulun 3-də hökumətin saytında dərc olunub. Birləşmiş Ştatlar sazişdən fevral ayından çıxıb. Vaşinqton və müttəfiqləri Rusiyanı paktı pozan raket sistemi yerləşdirməkdə ittiham ediblər. İttihamı rədd edən Rusiyada oxşar davranıb. Moskva Birləşmiş Ştatları sazişi pozmaqda suçlayır. Vaşinqton isə ittihamları rədd edir. Sözü gedən saziş ilk dəfə olaraq raketlərin bütöv bir sinifinin ləğvini nəzərdə tuturdu. Dövlətə xəyanətdə ittiham olunan jurnalist Polad Aslanovun vəkili Elçin Sadıqov təhdid edildiyini deyir. Məlumatı vəkil öz Facebook hesabında paylaşıb. Vəkil bildirir ki, əvvəl jurnalist Polad Aslanovu müdafiə etməməyi üçün ona xəbərdarlıq edilib. Stat: Bugün Polad Aslanovun yenidən dindirilməsi barədə vəsadət qaldırdıqdan sonra istintaqın rəhbərliyi məni təhdid edərək hədələdi. Statın sonu, vəkil qarşılaşdığı hədə və təhdidlə əlaqədar prezidentə müraciət edəcəyini bildirib. Bu məsələ ilə bağlı ölkə rəhbərliyinə yazılı şikayət edəcəm və xahiş edəcəm ki, vəkilin müstəqilliyini və təhlükəsiz fəaliyyətinin təmin olunmasına göstəriş versin deyə vəkil bildirib. Salam, Kanal 10 üçün efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videolarımızın daha çox insana çatması üçün paylaşmağı unutmayın. Azərbaycanın sabiq prezidenti Ayaz Mütəllibovun həyat yoldaşı vəfat edib, 81 yaşlı Ədilə Mütəllibova uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Ədilə Mütəllibovanın yas mərasiminin təşkilatı məsələlərini Heydər Əliyev fondu öz üzərinə götürüb. Azərbaycanın sabiq prezidenti Ayaz Mütəllibovun həyat yoldaşı vəfat edib. 81 yaşlı Ədilə Mütəllibova uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Mərhum bugün Bakıda Yasamal qəbirstanlığında dəfn olunub. Yas mərasimi Təzə Pir məscidində keçiriləcək. Azərbaycanın birinci prezidenti Ayaz Mütəllibovun həyat yoldaşı Ədilə Mütəllibovanın yas mərasiminin təşkilatı məsələlərini Heydər Əliyev fondu öz üzərinə götürüb. Bununla bağlı Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva tapşırıq verib. İyulun 5-də Milli Məclisinin sədrinin birinci müavini Ziyafət Əsgərov Azərbaycanda səfərdə olan Aşbana Monitoring Komitəsinin Azərbaycan üzrə həmməruzəçisi Stefan Şınnaqla görüşüb. İyulun 5-də Milli Məclisinin sədrinin birinci müavini Ziyafət Əsgərov Azərbaycanda səfərdə olan Aşbana Monitoring Komitəsinin Azərbaycan üzrə həmməruzəçisi Stefan Şınnaqla görüşüb. Görüşdə Milli Məclisin AŞB ilə əməkdaşlığı, enerji layihələri müzakirə olunub. Tərəflərin həmçinin demokratiyanın inkişafı, insan hüquq və azadlıqlarının təmin edilməsi, regional münaqişələr və onların həlli yolları bir sıra digər aktual məsələlər barədə fikirlərini bölüşdükləri deyilir. Stefan Şınnaq Bakıda keçirdiyi görüşlərdən danışıb, o deyib ki, Azərbaycana gəlməkdə məqsədi ölkədəki vəziyyətlə yaxından tanış olmaq, Azərbaycanla AŞB arasında münasibətlərin bugünü və inkişaf perspektivləri barəsində fikir mübadiləsi aparmaqdır. SOKAR prezidenti Rövnaq Abdullayev gündəmdən düşmək bilmir. Ya oğlu ilə gündəmə gəlir, daha doğrusu oğlunun 2 milyonluq saydı ilə ya da SOKAR'ın milyonluq borçları ilə. 1 yanvar 2019-cu il tarixə SOKAR'ın borcu 9 milyard 659 milyon ABŞ dolları, həmin tarixə Azərbaycan Respublikasının xarici dövlət borcu isə 8 milyard 927 milyon ABŞ dolları olub. Beləliklə də SOKAR'ın borcu dövlətin borcundan 732 milyon ABŞ dolları çoxdur. Bu barədə iqtisadçı Qubad İbadoğlu məlumat yayıb.
İqtisadçı ekspert Natiq Cəfərli isə qeyd edir ki, yerli şirkətlərin bu qədər borcunun olması hakim elitanın uğursuzluğunun nəticəsidir. Xatırladaq ki, bir neçə gün öncə Rövnəq Abdullayev oğlunun İbizada 2,4 milyon manatlıq saatin oğurlanması ilə gündəmə gəlmişdi. Demokratik cəmiyyətlərdə adı korrupsiyada hallanan məmurlar istifa verir, lakin Natiq Cəfərli bu jesti Rövnəq Abdullayevdən gözləməyin mənasız olduğunu deyib. İqtisadçı ekspert Qubad İbadoğlu sosial şəbəkə hesabında Sokarın borcu barədə məlumat yayması Rövnəq Abdullayevi yenidən gündəmə gətirib. Ekspert qeyd edib ki, Sokarın borcu Azərbaycan Respublikasının xarici dövlət borcundan 732 milyon ABŞ dolları çoxdur. Bu barədə Kanal 13-ə açıqlama verən iqtisadçı ekspert Natiq Cəfərli qeyd edib ki, Azərbaycanda fəaliyyət göstərən şirkətlərin hər birinin kifayət qədər borcu var və bu şirkətlər də borcu ödəyə bilmədiyi halda borc dövlət büdcəsindən ödənilir. Azərbaycanda ümumiyyətlə xarici borcun hesablanması qaydaları doğru dürüst oturuşmuyor. Yəni bizdə hökumətin verdiyi rəsmi məlumatlarda dövlət şirkətlərinin dövlət zəmanəti ilə aldığı borclar öz əksini tapmır. Və ona görə də Azərbaycanın ümumi xarici borcunu rəsmi rəqəmlərdə çox aşağı göstərirlər. Buna baxmayaraq da hətta rəsmi borclarda belə kifayət qədər ciddi artım var dövlət borclarında. Cəmi 5 il bundan qabaq ümumdaxili məhsulun 8% qədər idi borc. Bugün artıq 25% keçib, yəni 30%-a yaxınlaşıb. Bu rəsmi dövlət borclarından söhbət gedir. Sokar kimi, Azər Enerji kimi, Xəzər gəmiciliyi, Azərsu və bir çox belə dövlət şirkətləri var ki, onlar dövlət zəmanəti ilə kredit götürüblər. Dövlət onu öz borcu kimi göstərmir, amma faktiki olaraq o da dövlətin çiynindədir. Necə ki, biz bunu Beynəlxalq Bankın problemlər yaşananda gördük. Yəni, 3 milyard dollara yaxın, 300 milyon dollara yaxın vəsait dövlətin çiynində qaldı. Yəni, dövlət borcu kimi dövlət onun zəmanətini üzərinə götürüb ödəməyə məcbur oldu. Yəni belə öhdəlik götürdü. O Sokarla da bağlı eyni problem yaşana bilər. Sabah Sokarın kreditlərin ödəməsi ilə bağlı problem yaşanarsa, bu zaman dövlət məcburən o borcları üzərinə götürəcək. Yəni dövlətin tamamı bütün borclarını, yəni beynəlxalq standartlara uyğun bütün borclarını hesablasaq, bugün Azərbaycanın bu xarici borcu ümumdaxili məhsulun ən azı 70%-nə yaxınlaşıb. Yəni, bu çox böyük bir rəqəmdir, kifayət qədər böyük bir rəqəmdir və getdikcə də bu borcun artması ehtimalı da var. Çünki hələ TANAP layihəsi bitməyib, Sokarın iki böyük layihəsi var, Türkiyədə və biri də Avropada. Bunlar da kreditlə həyata keçirilməsi planlaşdırılır və belə demək mümkünsə, cəmi bir neçə ildən sonra bu ümumdaxili məhsulumuza bərabər qədər ümumilikdə toplam xarici borcun yaranması ehtimalı var. Bu kifayət qədər təhlükəli gedişatdır və Sokarın anlayıram ki, məsələn, Star rafineri ilə bağlı kredit müqavilələri bağladı və borc götürdü, kredit götürdü. Amma sabah bir problem yaşansa, neftin qiymətində inmələr müşahidə olunsa, Sokarın özündə maliyyə problemləri yaşansa, o borc da dövlətin çiynində olacaq və dövlət o borcu qaytarmağa məcbur olacaq. Çünki Azərbaycanın dövlət şirkətlərinə də, özəl şirkətlərinə də xaricdən heç kim dövlət zəmanəti olmadan kredit vermir. Çünki Azərbaycanın kredit reytingi çox aşağıdır. Yəni ona görə də bütün alınan borçlar dövlətin zəmanəti ilə alınır və davamlıq da dövlətdir. Əslində, bu kronik xəstəlikdir Azərbaycanda. Dövlət şirkətlərinin hamısı ziyanla işləyir. Yəni, son zamanlar hamısı açıqladılar. Azərişıq olsun, Azərsu olsun, digər dövlət qurumları olsun. Hamısı ziyanla işləyir, amma onların rəhbərliyi və onlara nəzarət edən məmurların həyat tərzinə baxdıqda o şirkətlərin ziyanla işləməyinə inanmaq çətin olur. Yəni, çox dəbdəbəli lüks həyat tərzi keçirdir bütün bu şirkət sahibləri, şirkət rəhbərlərinin, rəhbərlikdə təmsil olan şəxslərin özləri və ailə üzvləri. Sokarda da, digər şirkətlərdə də eyni problem var. Bu, qeyri-şəffaflıq nəticəsində yaranan korrupsiya sxemləridir. Satın almalar çox şişirdilir, böyük vəsaitlər mənimsənilir. Bunun nəticəsi olaraq da korrupsiya sxemlərinə yem olur bir çox vəsaitlər. Bunu həmin şirkətlərin qeyri-effektiv işləməsinə, ziyanla işləməsinə səbəb olur. Natibes, normal dövlətlərdə bu kimi məmurlar istifaya göndərilir və yaxud da istifaya yazır, adları korrupsiyada hallarında. Siz Rövnək müəllimdən bu jesti gözlürsünüzmü? Gözləmirəm, çünki belə bir praktika da yoxdur Azərbaycanda. Xaricdə, normal ölkələrdə ona görə bu praktika var ki, hakimiyyətdə təmsil olunan şəxslər
seçicinin səsindən asılıdırlar. Əgər belə adları korrupsiyada hallanan şəxslər, hakim partiya nümayəndələri, hakim elitaya məxsus nümayəndələr istifa verməsələr, növbəti seçkilərdə hüsranla məğlub olurlar və ümumiyyətlə hakimiyyətlərini itirirlər. Azərbaycanda seçki mexanizmi yoxdur deyə, seçki institutu sıradan çıxarılıb deyə istifa mədəniyyəti də yoxdur. Əslində istifa mədəniyyəti seçki institutundan doğan amildir. 9 milyard 659 milyon ABŞ dollar borcu olan şirkətin direktoru Rövnək Abdullayevin oğlu bir neçə gün öncə 2,4 milyon manatlıq satına uğurlatması ilə bağlı kütləvi informasiya vasitələrində məlumatlar dərc olundu. Buna baxmayaraq, SOKAR məsələ ilə bağlı heç bir məlumat gəlməyib. Əlavə olaraq qeyd edək ki, bugün Butapalasda Rövnək Abdullayev Qənzə Paşayeva ilə qohum olublar. Bugün Bakı Apellyasiya Məhkəməsi Azərbaycan Xalq Cəbhəsi partiyasının həbsdə olan üzvü Fuad Əhmədlinin vaxtından əvvəl şərti azadlığa buraxılmasından imtina ilə bağlı şikayətini təmin etmək. Bakı Apellyasiya Məhkəməsində Habil Məmmədovun sədrlik etdiyi Hakimlər Kollegiyası 1-ci İnstansiya Məhkəməsinin qərarını qüvvədə saxlayıb. Məhkəmədə iştirak edən Fuad Əhmədli məhkəmədən ədalətli qərar gözləmədiyini bildirib. Bugün sizin oğlu Vaxt Əcəbi Fəalı Fuad Əhmədlinin məhkəmə prosesidir. Ümumiyyətlə, bir neçə dəfə burada məhkəmə prosesləri keçirilir və hər məhkəmədə də hakim təmin etməyibdir. Hal-hazırda, baxın, iki məhkəmədən nə gözləyirsiniz? Bilirsiniz, gözlənti həmişə var. Yəni, hələ indiyəcən elə bir məhkəmə prosesi olmayıb ki, orada hansısa gözlənti olmasın. Dəfələrlə məhkəmələr olub, apellyasiyada da, əli məhkəmədə də, rayon məhkəmələrində də, ağır cinayətlər məhkəməsində də. Həmişə hansısa bir ümid olur olmağına. Amma indi nəsə bir xüsusi bir gözlənti mənə elə gəlir ki, olmalı deyil. Çünki nəyə görə olmalıdır, mən sadəcə başa düşmürəm. Bu adam bir aydan sonra, avqust ayının 18-də bunun 3 ili tamam olur, 4 il cəmi cəzası var. Amma indi herhalda ümid həmişə var, ümid ediyoruz. Ümid gözləyirik. Ümid edirsiniz ki, hüsran azad olunacaq? Ümumiyyətlə biz ümid ediyoruz ki, yaxın müddətdə herhalda bütün siyasi məhbuslar azad olunmalıdır. Yəni, bu bizim həm tələbimizdir, birinci gündən isfuat tutulmamışdan da, bugün də bizim tələbimizdir. Bu tək ümid deyil, bu bizim tələbimiz və inadımızdır. Azərbaycanda siyasi məhbus problemi bir dəfəli həll olunmalıdır. Tək bir Fuadın çıxmağı ilə, ya kiminsə çıxmağı ilə bu problem həll olunmur. Ümumiyyətlə, bu yanaşma dəyişilməlidir. Ümumiyyətlə, siyasi məhbus ifadəsi Azərbaycanda olmalı deyil. Biz də bu, Avropa ölkələri kimi buna bir tarixi fakt kimi, acınacaqlı bir fakt kimi baxmalıyıq. Amma öz dərdimiz kimi yox, şəxsi dərdimiz kimi yox. Məsələ budur. Ona görə də həm ümid edirik, həm də tələbimiz də qüvvəsində qalır ki, dərhal və qeyd şərtsiz azad olunmalıdırlar. İndi bunun necə nail olacaq, bu da hamımızdan asılıdır, bu təkməndən asılı olan işdir. Zəfər bəy, bax, hal-hazırda deməli, apellyasiya məhkəməsində iş gələcək birazdan. Bax, bu məhkəmə prosesi iddia ərizəsi nə ilə bağlı deyilirdi məhkəmə prosesi, məhkəməyə? Deməli, Suraxanın məhkəməsi vaxtından əvvəl azadlığa çıxmaqla əlaqədar olan vəsadəti təmin eləməmişdi. Həmən o məhkəmənin qərarı ilə bağlıdır. Orada da sonradan məlum olur ki, yəni qərar hətta məhkəmə başlayana kimi, Fuad Kürdaxanaya gətirilənə kimi hələ verilməmişdi. Sən demə, qərara belə bir rəy əlavə olunub ki, müəssisənin xasiyyətnaməsi deyirlər, nə deyirlər? Güya hətta intihara meyillidir, güya dövlətçiliyə əleyhinə hansısa çağrışları edir, nə edir, mən bilmirəm. Yəni, bu haqda onun özünə də bir şey deyilməmişdi və yəqin ki, belə saxtakarlıq olduğuna görə o qərar ona verilməmişdi. Hətta yəqin keçən məhkəmədə də bildiniz ki, qapalı konvertdə Fuadın şəxsi işini gətirdilər və hakim də vəkilin xahişinə ki, onunla tanış olsun, dedi ki, yox, bu məhkum sənətlərdir. Halbuki məhkumun şəxsi işi heç olmasa vəkil üçün məhkum ola bilməz, bu absurddur. Yəni, bu işlə bağlıdır. Ümumi olaraq, beynəlxalq təşkilatlar Fuad Əhmədlinin bu işlə maraqlanırmı? Fuad Əhmədli başqa siyasi məhbuslar kimi beynəlxalq təşkilatların siyahısındadır. Yəni, bu, əgər maraqlanmaq ona deyirsə, hə, siyahılardadır. Görüşlər mi? Xeyr, heç bir görüş olmur. Və hətta onların nümayəndələri də gələndə istəyir Avropa Birliyinin komissarı olsun, istəyir insan hüquqları üzrə müvəkkil olsun, Avropa Parlamentinin nümayəndələri olsun. Heç biri məhkumlarla, siyasi məhbuslarla görüşmürlər. Onların nəsə indi öz maraqları var, nəsə hansısa güya vətəndaş cəmiyyəti nümayəndələri ilə görüşürlər, kimlərlə görüşürlər, onlar çıxıb gedəndən bir neçə gün sonra və yaxud
10 günlər keçəndən sonra məlum olur ki, fankəslərlə görüşüblər, nə danışıblar, nə ilə maraqlanıblar. Hər halda məndə məlumat yoxdur bu haqda. Nə də onu deyə bilərəm ki, heç bir beynəlxalq təşkilatın nümayəndəsi indiyəcən nə Fuadla, nə də biz tanıdığımız hər halda cəhbəsi və inanclı məhbuslarla görüşməyiblər. İndi kimlərlə görüşüblər, öz işləri də özləri bilərlər. Vaxtından əvvəl şərti olaraq azad edilməsi ilə bağlı vəkilin müraciətinə baxıldı. Fuad Əhmədli heç bir əsas olmadan 4 il müddətinə azadlıqdan məhrum edilib və hal-hazırda faktiki nəinki cəzasının haqq etmədiyi cəzasının 3-2-sini çəkib, hətta 4-3-ünü artıq çəkməkdədir. Amma bugün məhkəmə nümayiş etdirdi ki, İlham Əliyevin məhkəmə islahatı ilə bağlı apardığı söz-söhbət, o sərəncam söz-söhbətdən başqa bir şey deyil. Məhkəmələr repressiya mexanizmi olaraq qalır. Yenə də Fuad Əhmədlinin şərti olaraq azad edilməsi ilə bağlı müraciəti rədd edildi. Fuad Əhmədlinin bundan sonra da cəza çəkmə müəssisəsində saxlanması haqqında qərar verildi. Məhkəmədə aydın oldu ki, təkcə məhkəmələr yox, elə Ədliyyə Nazirliyinin penitensiar xidməti də repressiya alətinə çevrilib. Penitensiar xidmət hər şey eləyir ki, cəza çəkmə müəssisəsində saxlanılan insanların vəziyyəti pisləşdirilsin. Ən müxtəlif bəhanələrlə, təsəvvür edin ki, absurd bəhanələrlə orada cəza çəkən insanlar şərlənir, onlara töhmət verilir, cəza verilir ki, onların vaxtından əvvəl azad edilməsinin qarşısı alınsın. Məsələn, bugün məlum oldu ki, Fuad Əhmədliyə qarşı belə cəzalardan biri ondan ibarət olub ki, Məmməd İbrahimə qarşı ikinci saxta cinayət işi açılan zaman onun cəbalışının altından bıçaq tapmışdılar. Fuad Əhmədli bir neçə o demək cəza çəkmə müəssisəsində saxlanılan məhbuslarla birlikdə bu məsələni müzakirə edib. Nə deməkdir bu? Əsir düşərgəsidir bu? Gestaponun əsir düşərgəsidir, yoxsa Azərbaycan Respublikasının penitensiar xidmətidir? Niyə müzakirə edə bilməz? Niyə hesab edə bilməz ki, bu haqsızdır? Niyə hesab edə bilməz bununla bağlı məsələləri? Və buna görə adamı cəzalandırırlar və tamamilə süni əsaslarla cəza çəkmə müəssisəsində saxlanılan adamlar vaxtaşırı cəzalandırılır ki, onlara qarşı yüngül cəzalar verilməsin, vaxtından əvvəl azad edilməsin. Ümumiyyətlə, məhkəmə hakimiyyətinin bir məqamı da çıxır ortalığa bu məhkəmə proseslərində. Azərbaycanda əvvəla həddindən artıq çoxlu sayda azadlıqdan məhrum etmə cəzaları verilir. Niyə görə Azərbaycanda alternativ cəzalardan istifadə olunmur? Əsasən, ancaq elə onu bilirlər, filan qədər müddətə azadlıqdan məhrum etmə. Dünyanın heç yerində bu qədər azadlıqdan məhrum etmə cəzası tətbiq olunmur. İkincisi, həmin bu azadlıqdan məhrum etmə cəzaları maksimum həddə olur. Üçüncüsü, bu insanlar, xüsusən bu ağır cinayət törətməmiş insan, 4 il bunu haqsız yerə məhkum etmişsiniz. Niyə görə 3 ildən sonra o 3-də 1 ilə çıxmalı idi, buraxmamışsınız. 3-də 2 ilə çıxmalı idi, buraxmamışsınız. Şərti olaraq vaxtından əvvəl azad edilmə hüququ vardı, etməmişsiniz. Həmin o deməli rejim qaydalarının yüngülləşdirilməsi haqqında qanunverici yola tətbiq olunmalıdır, etməmişsiniz. Deməli ki, ölkədə məhbusların islah olunması, tərbiyə olunması siyasəti yox, məhbuslardan qisas alınması siyasət aparılır. Onları incitmək, ən müxtəlif bəhanələrlə onları incitmək siyasəti həyata keçirilir. Beləliklə, Fuad Əhmədli həbsdə qaldı. Siyasi məhbusların sayını bir nəfər də olsa azaltmaq fürsətindən hakimiyyət istifadə etmədi. Hakimiyyət mesaj verir ki, onun qətiyyən dəyişmək fikri yoxdur. O yalnız qorxu yaratmaq, vətəndaşlarından qisas almaq, vətəndaşlarına əzab vermək, vətəndaşlarının acısını, əziyyətini artırmaq yolunu tutub və bu şəkildə də Azərbaycan xalqı özü toparlanıb, dinc demokratik mübarizəsi ilə bu hakimiyyəti dəyişməyənə qədər dəyişmək, bunların özlərini dəyişmək fikri yoxdur. Bugünkü məhkəmədən verilən mesaj bundan ibarətdir. Hər şey olduğu kimi qalır, məhkəmələr də repressiya alətinə çevrilib,
penitensiar xidmət də repressiya alətinə çevrilib və Azərbaycan xalqına qarşı qisas əməliyyatı davam edir. Deməli, bizim də mübarizəmiz davam etməlidir. Sağ olun. PKK-nın İran qolu olan Pejak Cənubi Azərbaycanın azərbaycanlılar yaşayan kəndlərinə silahlı hücumla başlayıblar. PKK-nın İran qolu olan Pejak Cənubi Azərbaycanın azərbaycanlılar yaşayan kəndlərinə silahlı hücuma başlayıblar. Pejak yaraqlıları azərbaycanlıların yaşadıkları kəndlərin sakinlərini evlərindən qovmağa çalışır. İranın Qərbi Azərbaycan əyalətinin valisi Məhəmməd Mehdi Şəhriyari isə nəinki baş verənlərə müdaxilə etmir. Üstəlik, onun PKK yaraqlılarına aylıq maaş ödədiyi iddia olunur. Xəbərə görə, Türkiyə Silahlı Qüvvələrinin həyata keçirdiyi son pəncərə əməliyyatı nəticəsində sıxışdırılan PKK İranın Türkiyə ilə həmsərhəd bölgəsində yerləşən azərbaycanlılar yaşayan kəndlərinə hücum etməyə başlayıblar. Bakının mərkəzində Tarqovi kimi məşhur olan Fəvvarələr meydanında polislər Ərəbovuna çıxan qadınlara qarşı əməliyyat keçirib. Hadisə şəhərin mərkəzində gəzən sakinlərin də diqqətini çəkib. Mülki geyimli polislər Ərəb turistləri ilə sövdələşən qadınlara yaxınlaşaraq onların qolundan yapışıb yaxınlıqdakı polis bölməsinə aparmaq istəyirlər. Bu zaman qadınlar müqavimət göstərir, onların əlindən çıxmağa çalışırlar. Polislər bu cür əməliyyatlarla şəhərin mərkəzində tüğyan edən əxlaqsızlığın, fahişəliyin qarşısını almağa çalışıblar. Yox, isə camatın qadını niyə belə istəyirsiniz? Gəl, sənə göstərim, amcın. Öbəsi gəlmiz adı, ayıb, nəyə qədəşməlisən? Antifek Am və Vətəndaş Şüuru İctimai Təşkilatı Ermənistan Respublikası Prezidentinin iqamətgahı qarşısında Konstitusiyaya riayət edin logosu ilə aksiya keçiriblər. Konstitusiya günü münasibəti ilə ermənilər aksiya keçiriblər və bu aksiyanın iştirakçıları Armin Sarkisyanın şəkli olan şarf atladıblar. Ermənistan Respublikasının Konstitusiya günü münasibətli ilə Antifake Am və Vətəndaş Şüuru İctimai Təşkilatı Ermənistan Respublikası Prezidentinin iqamətgahı qarşısında Konstitusiyaya riayət edin logosu ilə aksiya keçiriblər. Baqramyan küçəsi 1 ünvanına start götürən aksiya iştirakçıları sonra Prezident iqamətgahı istiqamətində hərəkətə başlayıblar. Bu aksiyanın məqsədi, əsas vəzifəsi Konstitusiyaya riayət etmək olan Prezident Armen Sarkisyanın vəzifəli şəxslərin qanun pozuntuları, nəinki göz yumması, hətta özünün şəxsən konstitusiyanı pozmasına Ermənistan Respublikasının vətəndaşlarının diqqətini cəlb etməkdən ibarətdir, deyə Vətəndaş Şüuru İctimai Təşkilatının sədri Narek Samsonyan qeyd edib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümid ilə, hələlik. Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Kanala abunə olmağı və videoların daha çox insana çatması üçün paylaşmağı unutmayın. Bugün Əhmətli qəsəbəsində yerləşən kənd təsərrüfatı mallarının satış yarmarkasında etiraz aksiyası keçirilib. Etiraz edən yarmarka satıcıları bildiriblər ki, əraziyə gələn polis əməkdaşları onların ticarətinə mane olublar. Baxmayaraq ki, bu yarmarka Kənd Təsərrüfatı Nazirliyi və Bakı Şəhər İcra Hakimiyyətinin birgə razılığı ilə təşkil olunur və Bakının bir çox rayonlarında hər həftənin şənbə bazar günü bu yarmarkalar keçirilir. Maraqlıdır, bəs görəsən, Əhmətli yarmarkasına polislər nəyə görə mane olmağa çalışır? Bugün Əhmədli qəsəbəsində yerləşən kənd təsərrüfatı mallarının satış yarmarkasında etiraz aksiyası keçirilib. Etiraz edən yarmarka satıcıları bildiriblər ki, əraziyə gələn polis əməkdaşları onların ticarətinə mane olur. Onlar deyir ki, etiraz edən bir neçə gənci polis saxlayaraq polis bölməsinə aparıb. Ağır sosial-iqtisadi durumda olan vətəndaşlar bu qanunsuzluğa son qoyulmasını tələb ediblər. Tərəfdə 5 manat üzür palatdılar. 2 dənəsini quraşdırdılar bura. Getdilər. Bu həftə onu da quraşdırmadılar. Yəni baş şəhər məni tapşırıb, bunlar əməl eləmirlər. Elbər Azizov özü tapşırıq verib, ona belə yenə yerinə yetirilmir. Biz prezident aparatından getmişik, orada küçət eləmişik. Məsələ həll olunmalı idi. Onunla belə həll olunmalı. İndi də quraşdırın polisləri, patronu, mayorlar, polkovniklər, tökülüb cəmaatı burada neçəsini hələ fırdılar da. Biz nazirliyə də, prezident aparatının qabağına bizim ağzımıza burada qana qaçırdılar. İmkan verirlər ki, fəhlə gelib sözünü desin. Bir sözlə ki, fəhləyə dolanışıq yaratmırlar. Şəhərin meri gəldi, biz ora gedəndən sonra. Gəldi, dedi ki, bu çadırı
uzadım 200 metr. Hakim hakimiyyətinin nümayəndələrinə göstəriş verdi. Göstəriş verdi ki, buranı artırın. Cəmaatə zərər gəldi. Onun yəni sözü belə çıxır ki, keçmir. Tək bizim ümidimiz buradır. Qoşuların da ümidi bizədir ki, yəni onların mallarını, əkinlərin mallarını, Balqaranın məhsullarını gətirib bura veririk, satırıq. Həm quşlar dolanır, keçilər dolanır, biz də dolanır. Bəlkə 500, 1000 nəfər burada iş yeri kimi burada işləyir. İşləyirlər. Prezidentimizin valla gözəl fərmanı ilə buranı yaradıblar keçilər üçün, xalqı üçün, şərait yaradıb. Amma bunlar öz aralarında mən bilmirəm, pul belə bilmirlər, nə belə bilmirlər, gəlib dağıdırlar. Biri deyir, qoy, biri deyir, çat, biri səhzəblər. Təsərrüfat Nazirliyini onlar açıb çoxdan buradan qovublar. Deyirlər ki, bura bizimdir. Bu polislər mi? Polislər, bəli. İmənə polislər onları buradan uzaqlaşdırıblar, bura bizimdir. Deyir icazə yoxdur, ancaq geç yol qırağına bax gör, nə qədər qarpız maşını vurub. Təkir edirlər, bəli, yox, o da təkir. Yox, təkir eləmədi. Təkir mənə təpik vura-vura dağıdırdı, hər yer dağıdırdı. Elə bir belə də olmalıdır da. Elə bir sizin haribəsi. Yandıq, pencə çobanın mağazı da olur. Elə bir, insanlar görəcək. Qaçır, qara düşməni köməkdir. Bəli, mənim çamkı yatıb oturmaz. Xanım, belə olmaz. Buranın prezident bizim üçün təşkil edib, bizim heç yerdə nə maaşımız var. Mən vətən üçün əsgər yetişdirirəm. Mən onu yedizdirməliyəm, çizdirməliyəm. Həmin əsgərin ki, prezidentin ondan xəbəri yoxdur. Yoxdur. Sonra məndən 18 yaşı tamam olur, məndən uşaq istəyəcək. Mənim iş yerim yoxdur. Mən uşaq bura almıram, mən sosial yardım almıram, mən maaşım yoxdur. Mənim iş yerim yoxdur, mənim iş yerim buradır. Mən polisə deyirəm ki, sizi işdən çıxardarsalar sizin üçün yaxşı olar. Siz bizim işə, bizi işdən siz çıxarmaq kimi bir şeysiz. Deyir, mən saha rəisiyəm, bura saha rəisi, bu territoriya mənimdir. Sizi mən nə istəsəm sizdən eləyə bilərəm. Saha bura mənimdir. Bu necə şeydir? Polis bunu necə deyə bilər, vətəndaşa bunu necə deyə bilər? Özəlləşdiriblər, hələ bir deyən polis də buradır. Deməli, bir dənə uşaq, dalınla belə gedir. Cavan oğlandır, mənim nə qohumumdur, nə heç nə. Azərbaycan qadını, o dalınla gedir. Dalınla gedir, qolundan oğlan tutur, deyir nə gezirsən, deyir Azərbaycan torpağı durmuşam. Qolundan tutun maşına basır, deyirəm balana qurban olun, onun heç yarmaq ya aidəti yoxdur. Niyə basırsan onu maşına, onu da tasanasın. Maşına basır, deyir amban eləsən, deyir misal sən deyir ayrı göz tutucum, onlar elə. Bizim prezidentimizin bunun xəbəri yoxdur. Öz başına. Valla, nə nazirimizi xəbərlər. Bura sərəmdan verir. Buyurun, o mini sərəmdan. Mən mallarımı götürüb gəlmişəm buraya, mən istəyirsə ələmişəm, hazır eləmişəm, pomidordur, xiyardır, badımdandır, bu əkinciyəm. Ulan bu malların qalma müddəti yoxdur. Bugün satılır. Sabah kapağı kullanmalıdır bu mal. Salak. Neçə gün gözləməliyik, o mal gözləmirək. Mən gözləyərəm, biz mal gözləmirək. Xarab olur, dolanır. Getmişəm Vasmoyim, Zeynə, bugün nəhil və səhər oradan gəlirəm. 8-ci kilometr bazarına getmişəm ki, buranı qoymurlar. Gedim məsələmiz orada. Mənə bir məsələ yerə 60 mağpul istedi məndən. Bir metri yerə məndən 60 mağpul istedi. Mən bir günə məndən 8-ci kilometr 60 mağpul istedi. Mən 60 mağ qazanıram ki, 60 mağ verim bir metri yerə. Şəkildən gəlmişəm mən. Bax, balıq da burdan qalır. Bax, kuzum. Bu günə qovdular bizim malları. Nə bilim, minişələri. Tanıyıram, 50 dənə minişə gəlir. Deyir ki, satma. Hada yaşırsan, ged orada da sat. Mən Şəkildən gəlmişəm. Deyək ki, küçədə olmaz. Küçə gör bura. Bura köynəyin yarmarkası olubdur. Çadırımız da burada olub əvvəldən. Çoramadan çadırın başa. Ay, səhər başa aparırlar. İndi bizə imkan verməyək ki, biz gətdiyimiz malı satalım. Günün altında da şirin. Günün altında da pişirik, tökür yanır. Elə buna da imkan vermirlər. Vermirlər. Çadır tuturur, çadır da heç bizə kömək durmur. Başımıza gəlir. Heç nə sənət bizə vermir. Sənətlə gəlmişik. Biz peçatlı, bələdiyyəli sənətlə biz gəlmişik. 27 yaşında şikəst uşağım var, kolyaska var. Özüm, bax, budur belə, qollarım budur. Mən 5 dənə balıyı saxlamaqdan ötəri, əyləşsiz qaldım bu küçə ticarətinin üstündə. Bax, belə bir haqqı hesabı elədirlər, küçə ticarətinin üstündə. Gördüm, uşağımı dolandıra bilmirim, bezini döydüm bir səfərə. İndi nə qayrım, indi haraya gedim? Mənim evimdə 4 oğul var. 3 oğul var, 3-ü də şikəst. Yoldaşım bərəm xəstəsidir. Yoldaşım bərəm xəstəsidir. Özüm belə əlilər. Mənim evimdə 5 dənə bu dəqiqə əlil var. Mən burada gəlib çay satıram. Ondan sonra gəlirim, kimdənsə nisiyə pomidor götürüb satıram. Mən nə ilə dolandırıram? Nə ilə? Bir insanı ki, mənim xanımım, Mehriban xanım, mənim balalarımı, özümü, bax, qollarıma tanı operasiya elədim. Balalarımı qricədən operasiya elədim. Uşağıma əlillik arabası verdim. Yoldaşıma operasiya elədim. Mən nəyə görə bu məmurların əlində aciz qalmışıq? Niyə? Nədir bizim mardıbaram? Bizim səbəb nədir ki, bu günü çəkirik biz? Mənim öz anam erməni nə səhratdadır?
Nəhlət olmuş erməni nə şəhərətdədir. Mən erməninin yerinə bu dəqiqə kartof əkirəm. Hektar yarım kartof əkirəm mən. Bir ayağım burada, bir ayağım orada kartof əkirəm. Mən nəyinə dolandırmalıyım? Gedib uşağımı, 27 yaşında uşağımı əlillər evinə qoysam, ya uşağımı diləndirsəm, bana nə deyərlər? Nifrət edirlər. Gördüyün o uzun haraba var, bak o harabayı ilə çəkin. O harabanın üstünə malı dolduraram, basmoy bazarıram, buraya çəkin, mən uşağımı saxlayıram. Mənə el yardım edeyim, neçə adamlar yardım edeyim. Mənim uşağımın harabasını, bak bu dəqiqə istəyirsiniz, şəkilini də verim. Mənim uşaq, elə o biri kanalda, Aytan xanım var. Mənim uşağımın harabasını da alıb gətiriblər. Günah xanım var, o da alıb gətirib. Mən nəyinə saxlamalıyım, deyin biz bilək. Biz nəyə görə bu, bax bu nəyə görə bu qara millət bu günə düşmüşük? Yer vermir həkim. Yer vermir həkim. Cəmatına qınacaqlar. Yer vermir onun, fermerik, əhmişik. Gör nə qədər fermerlər var burada. Hası vermirin şəraiti yaradır. Bugün səhər saatlarında hərbi hissələrdən birində bədbəxt hadisə baş verib. Müdafiə Nazirliyi mətbuat xidmətindən verilən məlumata görə tank mərmisinin atılımının hərbi qulluqçunun əlindən yerə düşməsi nəticəsində partlayış olub. Nəticədə iki hərbi qulluqçu həlak olub. Hadisə ilə əlaqədar Azərbaycan Respublikası Hərbi Prokurorluğunun və Ərazi Hərbi Prokurorluğunun işçiləri hadisə yerinə gəlib. Fakt üzrə Azərbaycan Respublikası Hərbi Prokurorluğunda cinayət işi başlanılaraq Hərbi prokurorluğun təcrübəli və peşəkar işçilərindən ibarət istintaq qrupu yaradılıb. İyulun 6-sında səhər saatlarında hərbi hissələrdən birində bədbəxt hadisə baş verib. Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatına görə tank mərmisinin atımının hərbi qulluqçunun əlindən yerə düşməsi nəticəsində partlayış olub. Nəticədə iki hərbi qulluqçu Gizir Ağalarov Amiddin Şahmalıoğlu və Kiçik Çavuş Salahov Samir Çingizoğlu həlak olublar. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olanların yaxınları və əzizlərinə dərin hüznlə başsağlığı verir, səbir diləyir. Hadisə nəticəsində Gizir Məmmədov Nurlan Rəhimoğlu ağır yaralanıb, faktla bağlı araşdırma aparılır. Jurnalist Polad Aslanovun işi ilə bağlı ilginc olaylar baş verir. Belə ki, Polad Aslanovun işini aparan müstəntiq dəyişdirilib və iş başqa müstəntiqə verilib. Vəkil Elçin Sadıqov isə istintaqın gedişini şərh etməkdən yayınıb. Onun sözlərinə görə ondan istintaq sirrini yaymamaq barədə iltizam alıblar. Bizə jurnalist Polad Aslanovun işini aparan müstəntiqin dəyişdirilməsi və işin başqa müstəntiqə verilməsi barədə məlumat verilib. Bu sözləri jurnalistin vəkili Elçin Sadqov deyib. O, bunun səbəbini izah etmir. Vəkil istintaqın gedişini şərh etmir. Bizdən istintaq sirrini yaymamaq barədə iltizam alıblar. Bu səbəbdən bir söz deyə bilmərik. Bu sözləri Elçin Sadqov deyib. Elçin Sadqov Polad Aslanovun işini aparan istintaq rəhbərliyinin onun təhdid etdiyini bildirmişdi. Vəkil bunu jurnalistin təkrar dindirilməsi ilə bağlı vəsadət qaldırılması ilə bağlamışdı. O, bununla bağlı artıq rəsmi qurumlara müraciət etdiyini söyləyir. Vəkil Polad Aslanovun səhhətində problemlər olduğunu da deyir. Polad Aslanov iyunun 12-sində saxlanılıb. Növbəti gün məhkəmə onu 4 ay müddətinə həbs edib. Ona qarşı cinayət məcəlləsinin 274-cü maddəsi ilə ittiham irəli sürülüb. İstintaqı Dövlət Təhlükəsizliyi xidməti aparır. Yerli və beynəlxalq təşkilatlar Polad Aslanova qarşı cinayət təqibini pisləyib və hesab edirlər ki, onun həbsinin əsl səbəbi jurnalist fəaliyyəti ilə bağlıdır. Dünən Buta Palasda adı bir neçə gündür ki, mətbuatın dilindən düşməyən Sokar prezidenti Rövnəq Abdullayevın oğlunun toyu olub. Elə Sokar prezidentinin özü qədər oğlu da gündəmdədir. O, İbizada 2 milyonluq saatini uğurlatmaqla gündəmə gəlmişdi. İndi isə bahalı dəbdəbəli toy mərasimi ilə mətbuatın diqqət mərkəzindədir. Rövnəq Abdullayev deputat Gənirə Paşayeva ilə qohum oldu. İbizada 2 milyonluq saada uğurlanan Sokar prezidenti Rövnəq Abdullayevın oğlu Rəşad Abdullayevın dünən toyu olub. Buta Palasda baş tutan toyda bir sıra dövlət xadimləri tanımış simalar iştirak edib. Toya müğənni qismində dəvət olmaları arasında xalq artistləri Aygün Kazımova, Brilliant Dadaşova, əməkdar artistlərdən isə Ədalə Şükürov və Röy Ayxanlı var. Toyun aparıcısı isə İctimai Televiziyanın Bədii Əyləncə və Musiqi Verişləri Departamentinin rəhbəri Leyla Quliyeva idi. Qeyd
Qeyd edək ki, Sokar prezidenti deputat Gənirə Paşayev ilə qohum oldu. Belə ki, Rəşad Abdullayev deputatın əmisi Qəzənfər Paşayevanın nəvəsi ilə evlənib. Gürcüstanda Lotu qulunun adamları həbs olunub, məlumatı Gürcüstan Daxili İşlər Nazirliyi yayıb. Gürcüstanda kriminal ailəmin 10 üzvü saxlanılıb. Bu barədə qonşu ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. Saxlananlar arasında Xəmeyni, Oskar, Ələskər ləqəbli kriminal avtoritetlər də var. Onlardan biri Azərbaycana qaçmağa cəhd edərkən ələ keçirilib. Qeyd olunur ki, həbs olunan şəxslərdən 4-ü azərbaycanlı qanuni oğru kriminal ailəmdə Lotu Qulu ləqəbi ilə tanınan Nadir Səlifovun adamlarıdır. Həmin şəxslər vətəndaşlara hədə qorxu gələrək pul tələb ediblər. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.